Hər kəsi salamlayıram. Bugünkü videoda biz sizlerle bərabər Azərbaycan da karyera ilə bağlı bir neçə sərf düşüncə haqqında danışacağıq. Birinci sərf düşüncə budur ki, bilikli insanın belə bizim ölkədə daydaya ehtiyacı var. Yəni bir insanın savadı, biliyi və doğru təcrübəsi var, amma irəliyə getmək üçün onun daydaya adlandırılan və ona dəstək verəcək bir insana ehtiyacı var. Əslində biz peşəkar inkişaf haqqında danışanda biz bilik nəzərdə tuturuq, bəli, amma söhbət ancaq bilikdən getmir. İnsan öz düşüncəsini, fikirlərini, öz təcrübələrini və saladını doğru şəkildə, doğru zamanda, doğru forma və tərzdə fərqli insan kateqoriyalarına təqdim etməyi bacarmalıdır. İnsan digər insanlarla öz rəhbəri ilə, öz əməkdaşları ilə, iş yoldaşları ilə doğru ünsiyyət qurmağı bacarmalıdır. Bədən dili doğru olmalıdır. Yəni peşəkar inkişaf ancaq sahibi biliklər deyil. Çoxda geniş anlamda olan bir qavramdır. Və mən bu videoyu dinləyənləri tam əmin edə bilərəm ki, dünyanın heç bir ölkəsində və adətən bizdə misal çəkilən qərb ölkələrində ə, savadlı və bilikli insan evinə çəkilib ə, bir dayı-dayı və ya kiminsə böyük bir şirkətin onu gəlib kəşf etməsini gözləmir. Aktivlik, dinamika, müsbət yanaşma ə, bu işlərdə çox vacibdir. Ə, mənim çevrəmdə hər kəs dayı-dayıla və ya dəstəyə ilə iş tapıb ə, deyə bir düşüncə və ya iddia var. Ə, bu o demək deyil ki, Azərbaycanda iş tapmaq üçün bilili insanın ə, mütləq şəkildə dayıya ehtiyacı var. Bu sadəcə o deməkdir ki, bu sözü deyən insan öz çevrəsini dəyişməlidir. O səf insanların əhatəsindədir və doğruluq mə insanlarla ünsiyyətdədir. Onlardan heç bir şey doğru bir şey öyrənmə şansı yoxdur. Şəxsən mən ə, yüzlərlə Azərbaycan da mühəndis, IT mütəxəssisi, ə, həkimlər, idarəçilər və sahibkarlar, dövlət məmurları tanıyıram ki, ancaq və ancaq öz bilik, savad və təcrübələri ilə irəliyə getmiş insanlardır. Əgər bir insan zəhmət çəkirsə, öz biliklərini və bacarıqlarını inkişaf ettirirsə, əgər o iclaslarda özü öz fikirləri haqqında doğru, dolu və əsaslı, məntiqli, ardıcıl məlumatlar verirsə, onun dəyərləndirməmək kimi bir şansı yoxdur. Bəli, ehtimal var ki O işlədiyi, bugünkü işlədiyi qurumda və şirkətdə ona qiymət vermirlər. Amma bu da normaldır. Bir almazın dəyərini ancaq zərqər bildiyi kimi, siz də öz biliklərinizin və savadınızın, təcrübənizin doğru zərqər tərəfindən dəyərləndiriləcək bir şirkəti tapmağı da bacarmalısınız. Bu dünyanın heç bir ölkəsində belə bir şey yoxdur ki, insanın biliyi var, və bütün ölkədəki bütün şirkətlər, kiçik, orta, böyük sahibkarlar, bütün miqyaslarda olan şirkətlər ona 100% savadlına əhəmiyyət və doğru qiymət verir. Və belə bir düşüncə də olmamalıdır ki, Qərbdə bir savadlı insan evində oturur və onun qapısında bir növbə düzülür şirkətlərdən ki, kimsə onu işə götürsün. Elə bir şey yoxdur. İnsanın özündə daxilində bir dinamika, aktivlik mütləq bir şərtlərdən biridir. Digər iddia budur ki, Azərbaycanda dürüst olmaq olmur, dürüstlüklə olmur. Olur, bal kimi də olur. Bu mövzuda mən yüzlərlə şəxsən peşəkarlar, müxtəlif sahələrdən peşəkarlar tanıyıram ki, öz şəxsiyyətlərindən, şərəflərindən ləyaqətlərindən 1 qram belə türkçə desək taviz vermədən öz karyeralarında kifayət qədər böyük yüksəllərə çıxıblar və mən düşünürəm ki, mənim şəxsi fikrim budur ki, bir insanın bilik və savadıyla bərabər onun ən əhəmiyyətli sərmayələrindən biri məsələ onun dürüstlyuğudur. Bir peşəkar insan üçün dürüstlük ən savad qədər əhəmiyyətli bir məqamdır. Bizim hamımızın qarşımızda yaşımızdan, sosial statusumuzdan, vəzifəmizdən asılı olmayan sadəcə 2 yol var. Zəhmət yolu, bir də bəhanələr yolu. Zəhmət yolu çox çətindir. İnsan işləməlidir, özlərində çalışmalıdır, inkişaf etməlidir, konfort zonasından çıxmalıdır. Bəhanələr yolu çox rahatdır. Və mən insanlar tanıyıram ki, illərlə evdə oturub iş bəyənməməklə bərabər peşəkar bəhanəçilər olurlar daha gözəl bəhanələr tapırlar, daha ciddi əsaslandırmalar, siyasi mövzulara girirlər, amma bir işə başlayıb minimum maşla başlayıb belə inkişaf etmək üçün heç bir addım atmırlar. Mən bu mövzuda mütləq şəkildə inandığım bir məqam var. Peşəkar inkişaf vacib deyil, dayday lazımdır. Dürüstlüklə olmur, tək biliklə olmur, bizi dəstəkləyən bir insan lazımdır düşüncələrinə inanan insanlar ola bilər. Amma bir həqiqət var. 2 vur 2 Amerikada da 4-ə bərabərdir, Azərbaycanında da. Və mənim bu video-nu izləyən gənclərimizə, əsasən və orta idarəçilərimizə şiddətli tövsiyəm budur ki, bəxtə inanmayın. Daydaylara güvənməyin. Və ancaq və ancaq iş dünyasında uğurlu olmaq üçün zəhmət var, dəmir kimi iradə gücü var, məqsədlər var planlar var, konfor zonasından çıxmaq var. Geri qalan hər şey e, sadəcə bəhanələrdir. Özümüzü rahatlata bilərik, amma 40-45-50 yaşında biz olanda bir çox ətrafımızdakı insanlara bir çox bəhanələr gətirə bilərik. Hansı səbəblərə görə biz uğurlu olmadıq, amma axşam yatağa girəndə, tək qalanda, güzgüyə özümüzə baxanda Biz biləcəyik ki, mən vaxtında hər gün 2 saat boş yerə televiziyaya baxdım, amma ingilis öyrənmədim. Mən hər gün boş yerə sosial şəbəkələrdə zaman xərclədim, amma kitab oxumadım və ona görə də mənim bu gün uğurlu olma şansım olmadı Azərbaycanda və ya hansısa bir ölkədə. Hər kəsə peşəkar həyatında uğurlar arzu edirəm. Təşəkkürlər.